8, page 87. Get moving, hərəkət edin. Bu unitin məqsədi nədir? Unit goals hissəsinə baxırıq. Talk about sports, idmanlar haqqında danışmaq. Read about people and sports, insanlar və idmanlar haqqında oxumaq. Listen to a podcast, podcastı dinləyəcəyik. Learn about why we do sports, nə görə biz idman edirik, bunu öyrənəcəyik. Write an email, e-mail yazmaq. Gəlin baxaq. Burada isə videomuz var. Videonu izləyəcəksiniz. Who can do sports? Kim idman edə bilir? Say two things that sport can teach us. İdmanın bizə öyrətdiyi iki misal deməlisiniz bizə. What sports do you like? Hansı idman növünü xoşlayırsan? Page 88, exercise 1. Choose a correct verse to complete the poster. Düzgün feilləri seçirik və bu posteri tamamlayırıq. Then listen and check your answer. Daha sonra dinləyib və cavabları yoxlayırıq. Gəlin bu şəkillərə baxaq və dinləyək, düzgün cavabları qeyd edək. Come to Andalusia, Spain to do sports. Swim in the ocean with your friends. Play volleyball or run on the beach. Ski in the mountains. Ice skate at the ice rink. And in the evening, dance to great music with your friends. İşdən sonra düzgün cavablarımızı qeyd edirik.